zamanda Avrasiya məkanında həm iqtisadi, maliyyə böhranı, eyni zamanda siyasi böhran, hərbi böhran, üstəgəldə son zamanlar miqrasiya böhranı yeni məzmun kəsb edir və xeyli də dərinləşib. Bax, bugünkü dünyamızın reallığı bundan ibarətdir. Bəs bu prosesin səbəbi nədir? Motivlər nə ilə bağlıdır? Nəticələr nədir? Və ümumiyyətlə dünyamızın bu mürəkkəb problemlərindən çıxış yolları nədir? İstəyirik ki, bugünkü verilişimizdə bu məsələlər ətrafında bir fikir mübadiləsi eləyək. Həm söhbətim isə İsraildən gəlmiş qonaqdır, beynəlxalq məsələlər üzrə ekspert Ariyə Qutdur. Ariyə müəllim, xoş gəlmişsiniz. Təşəkkür ederim dəvətinizə. Dediyim məsələlərlə bağlı sizinlə bir fikir mübadiləsi eləyəcəyik. Və elə sizə suala keçməmişdən öncə qeyd edeyim ki, ölkə prezidenti Cənab İlham Əliyev sentyabr ayının 8-də İqtisadi məsələlər və 2016-cı ilin büdcəsinə hazırlıq işləri ilə bağlı keçirdiyi müşavirədə bir çox mühüm tezislər səsləndirdi. Və əsas tezislərdən biri oldu ki, bəli, dünyada Avrasiya məkanında, postsovet məkanında çox ciddi siyasi, iqtisadi böhran yaşanmaqdadır. Və bu vəziyyətdə bizim dövlətimizin bir nömrəli vəzifəsi bütün bu dünyadakı çox mürəkkəb proseslərdən, mürəkkəb tendensiyalardan ölkəmizi maksimum qoruyub saxlamaqdan ibarətdir. Və cənab prezident eyni zamanda bu suala da cavab verir ki, bəs nədən bu proseslər bu günləri baş alıb getməkdədir? Nədən bu böhran indi tüğyan etməkdədir? Və cənab prezident qeyd edir ki, bu ilk növbədə sabitliyin pozulması ilə bağlıdır. Bu ilk növbədə müəyyən dövlətlərin siyasi maraqları ilə bağlıdır. Cənab prezident bu iki məqama xüsusi diqqət yetirdi. Bax, istəyərdim ki, Yaxın Şərq regionunun çox güclü bir dövləti olan İsrail dövlətinin siz vətəndaşsınız, o ölkənin mütəxəssisisiniz və bizim regionu çox gözəl bilirsiniz. Bax, siz necə hesab edirsiniz? İsraildə necə görünür bütün bu proseslər? Belə deyək də, doğrudan da belədir. Sizinlə razılaşıram və cənab prezidentin söylədiyi ilə bağlı, bu xarici müdaxilə ilə bağlı onu söyləmək istəyirəm ki, bu real belədir. Yəni, gördüyümüz Suriyada, Liviyada, İraqda baş verən hadisələr onu göstərir ki, həm Amerikada olan Obama administrasiyası bugün, eyni zamanda Avropa ölkələri faktiki olaraq yaxın şərqdə olan hadisələri sona qədər anlamır. Anlasa belə onların ümumiyyətlə hərəkətləri yaxın şərqdə demək olar ki, çox bərbad vəziyyətdə eftiva olunur. Bu baxımdan həm İsraildə olduğum üçün, həm Amerika mətbuatı ilə çalışdığım üçün onu qeyd edə bilərəm ki, həm Amerikada, həm İsraildə ekspertlər Obama administrasiyası haqqında danışanda onu söylürlər ki, bu administrasiya demək olar ki, Amerika tarixinin ən zəif administrasiyalarından biridir. Və bu özünü məhz yaxın şərqdə baş verən hadisələrlə ehtiva edir. Və Amerikanın tutaq ki, Liviyada, Suriyada baş verən hadisələri onu göstərir ki, bugün Amerika özü də bilmir ki, vəziyyətdə necə çıxsın. Və ona görə bu vəziyyətdə Amerika administrasiyasının xarici siyasətinin davamı olaraq Avropada baş verən hadisələri biz artıq görürük. Vəziyyət nə dərəcəyə çatıb. Və mən düşünürəm ki, burada Amerika, mən bunu açıq söyləyirəm, yəni bu yalnız mənim fikrim deyil, eyni zamanda İsraildə olan insanların fikridir, ekspertlərin fikridir ki, Amerika administrasiyası yaxın şərqdə baş verən vəziyyəti anlamır və yəni düz onu qiymətləndirmir. Bu baxımdan yaxın şərqdə olan vəziyyəti bugün paralel olaraq Cənubi Qafqaza gətirmək, mən düşünürəm ki, bu Amerika siyasəti, xarici siyasətinin bir fiyaskosu olacaq. Ariyə müəllim, bir məqam hesab edirəm ki, çox əhəmiyyətli bir məqamdır. Cənab prezidentin müşavirədə məhz həmin məqama xüsusilə toxundu və onu qeyd elədi ki, bu günləri yaxın şərq ölkələrində, Şimali Afrikada baş verən hadisələr, yəni yüz minlərlə qaçqın ordusunun əmələ gəlməsinin səbəbi ilk növbədə bəzi qərb dövlətlərinin hərbi müdaxilə siyasəti ilə bağlıdır. Məhz onun nəticəsində olub. Bu siyasət nəticəsində yaranmış qarşıdurma nəticəsində insanlar öz ev eşiklərini atmaq məcburiyyətində qalıb və Avropa ölkələrinə üst tutublar. Elə bu yerdə mənim yadıma düşdü, Azərbaycan Respublikası Milli Məclisi sədrinin müavini Ziyafət Əskərov çox maraqlı bir fikir söylədi. O qeyd elədi ki,
Qərb dövlətləri yaxın şərqdə insanların bu günə düşməsinin səbəbkarıdır, baiskarıdır. Və qeyd etdi ki, özünüz yaratmışsınız, indi də həmin qaskın düşmüş insanlara sahiblik eləyin. Bunu bir başqası yaratmayıb ki, özünüzün yaratdığıdır, özünüzün fəaliyyətiniz nəticəsində insanlar, yüz minlərlə insan qaskın vəziyyətinə düşüb, indi də onlara sahiblik eləyin. Amma sahiblik etmək istəmirlər. Fikir verirsiniz də, Avropa ölkələrində çox böyük bir ajiyataj yaradırlar ki, sanki elə bir problemlə üz-üzə qalıblar ki, onun öhdəsindən gəlmək mümkün deyil. Halbuki 400 min nəfər faktiki olaraq 508 milyonluq Avropa İttifaqı ölkələrinə daxil olmayıb. Halbuki Kiçik Azərbaycan dövləti 1 milyondan çox məcburi köçkün və qaskına malikdir. Bu da Ermənistanın işğalçılıq siyasəti nəticəsində bu baş verib. Necə ola bilir ki, Kiçik Azərbaycan dövləti 1 milyondan çox insana sahiblik eləyə bilir? Onun üçün şərait yaradır, amma Avropa İttifaqı ölkələri isə indi sanki çox ciddi bir kataklizmlə üzrə dayanıblar və onların kütləvi informasiya vasitələri məhz bu şəkildə onu təqdim edir. Bunu göstərir ki, yəni Elvan müəllim, mən düşünürəm ki, beynəlxalq münasibətlərdə bugün siz bilirdiyiniz kimi ikili standartlar mövcuddur. Bu ikili standartlar bir tərəfdən İslamofobiyadır, bir tərəfdən insan hüquqlarından danışırlar, o bir tərəfdən Avropanın özündə İslamofobiya və antisemitizm özünü göstərir. Bu, yəni demək olar ki, paralel fəaliyyət göstərir. Eyni zamanda da bunu düz qeyd edərdiniz ki, Azərbaycan 9 milyonluq Azərbaycan, 1 milyon 200 min qaçqını qəbul edən Azərbaycan tənqid olunur. Bir tərəfdən də 508 milyonluq Avropa 300 min qaçqını qəbul edə bilmir. Bu eyni ilk öncə bir nonsens yaradıblar özləri və aydındır ki, burada Ziyafət müəllimin fikirlə də razılaşıram ki, doğrudan da əsas səbəbkarların məhz Amerika administrasiyasıdır və Qərbdir. Yəni bunu Qərb deyək ki, Amerika administrasiyasının xarici siyasətini davam edən bir faktordur. Ona görə bu baxımdan düşünürəm ki, məsələn, hərdən tez-tez səslənir. Bu həm İsraillə bağlıdır, həm Azərbaycanla bağlı tənqidi fikirlər söylənir. Məsələn, Azərbaycanla bağlı hər zaman bu tənqidi fikirlər söyləyəndə insan hüquqları ilə bağlı maraqlı bir sual yaradır. Nə üçün 1 milyon 200 min insanın insan hüquqları haqqında heç kim danışmır? Susurlar. Susurlar. Müəmmalı susurlar. Bu nəyə göstərir? Bu eyni zamanda paradoksaldır. O biri tərəfdən də ikili standartdır. Bu ikili standartlar özünü göstərir. Məsələn, Azərbaycanla bağlı hər zaman bunu söyləyirlər və mən hər zaman bu misalı çəkirəm. Deyək ki, Azərbaycanla bağlı tənqidi sözlər söylənəndə mən yaxşı bir misal çəkirəm. Avropada bugün antisemitizm, İslamofobiya eyni şəkildə paralel olaraq ehtiva olunur. Gəlin Azərbaycana bax. Azərbaycan bugün real dünyanın ən gözəl multikulturalizm və tolerantlıq nümunəsidir. Bu yaxında İsrail jurnalistlərlə bərabər Qubaya getmişdik, Krasnoslavadaya. Və orada ərəb mənşəli bir jurnalist, tanınmış bir İsrail jurnalistidir, mənə söyledi ki, mən inanmıram ki, Yahudilərlə Azərbaycanlılar bir yerdə yaşaya bilər. Yahudilərlə müsəlmanlar bir yerdə yaşaya bilər. Və biz orada ona 1888-ci ilində olan, Krasnoslavadada olan sinagog göstərdik. Onun vəziyyətini görəndə bu xanım inanmadı. Sonra mənə söyledi ki, yaxşı, onda göstərin, Yahudilər məscidə daxil ola bilərmi? Və biz onları apardıq məscidə, Qubada və Yahudilər, Yahudi ravini ilə müsəlman mollası bir-biri ilə öpüşüb, qucaqlaşdı və özünü bir qardaş kimi hiss elədi. Və onda xanım mənə söylədi ki, bilirsiniz, Azərbaycanın ən gözəl vizit kartışkası bu olacaq dünya üçün. Və real olaraq bu belədir. Yəni, mən İsraildə yaşadığım üçün hər zaman İsrailin siyasi, akademik liderisi görüşəndə mən hər zaman söyləyirəm, siz Azərbaycanla, Yahudilərlə müsəlmanların gözəl nümunəsini görmək istəyirsinizsə, Azərbaycana gəlin. Bu real nümunə budur. Və Ali müəllim, istəyərdim bir məsələyə də sizin baxışlarınızı bilim, siz necə düşünürsünüz? Cənab Prezidentin müşavirədə səsləndirdiyi mühüm tezislərdən biri də o oldu ki, 2011-ci ildə, 2012-ci ildə, xüsusilə də 2013-cü ildə ölkəmizdə prezident seçkiləri idi. Bu ərəfədə həmin o qərb dairələri, müəyyən siyasi dairələr, deməli, Azərbaycanda da bir Maydan hərəkatı formalaşdırmaq istəyirdilər.
Azərbaycana 5-ci kolonla qeyri-hökumət təşkilatlar vasitəsilə 10 milyonlarla dollar vəsaiti keçirib, ölkəmizdə siyasi sabitliyi pozmaq, gəncləri bu prosesə cəlb etməklə ölkəmizdə deməli inqilabı həyata keçirmək və nəticədə deməli xalqın dəstəklədiyi, ölkəni gələcəyə aparan, ölkəni gücləndirən bir hakimiyyət yox, ölkənin milli maraqlarına söykənən siyasət yeridən bir dövlət başçısı yox, bir marionetka dövlət başçısını hakimiyyətə gətirmək və nəticədə beləcə deməli həmin ölkəni istədikləri kimi idarə etmək və idarə olunan xaos vəziyyətini yaratmaq. Və cənab prezident qeyd etdi ki, yəni xalqımız bütün bunlara, bütün bu qara senariləri, çirkin senariləri yox dedi və elə belə də olmalıydı. Çünki Azərbaycanın gücü, dövlətimizin gücü ondadır ki, bizdə siyasi sabitlik var. Siyasi sabitlik isə o halda olur ki, xalq və hakimiyyət bir yerdə olsun. Siyasi sabitlik o zaman olur ki, xalq öz prezidentini sevsin, prezident isə xalqın siyasi iradəsinə, xalqın mənafelindən çıxış eləyərək ölkəni deməli idarə etsin. Bu reallığı heç bir halda həmin dairələr deməli qəbul etmək istəmirlər, həzm edə bilmirlər. Bax, İsraildən bütün bu proseslər necə görünür? Azərbaycandakı bu inkişaf və müəyyən dairələrin bizə təzyiq siyasəti. Mən sizə deyim də açığı, Elman müəllim, İsraildən Azərbaycan doğrudan da İsraildə olan siyasi, hərbi elita, akademik elita Azərbaycan haqqında çox böyük fikirdədir. Eyni zamanda da Azərbaycanda öncə dediyim kimi Azərbaycanın və Azərbaycan hakimiyyətinin Yahudilərlə bağlı olan siyasəti xaricdən də güclü görsənir. Bu bir faktordur. Biz bunu Ukrayna faktorunda görürük ki, güclü hakimiyyət olmayan bir dövrdə dövlət fiyaskoya uğrayır. Bugün Azərbaycan dünyaya onu göstərir ki, fakt olaraq Azərbaycan hakimiyyəti demək olar ki, 2011-ci ildən bu yana Azərbaycan hakimiyyəti, Azərbaycanın beynəlxalq imici çox yüksək səviyyədir. Mən onu bir xaricdən gördüyüm bir insan kimi hiss edirəm. Hər bir ölkənin